Rus əsgərləri Ukraynanın daha bir şəhərlərinə daxil olub, küçə döyüşləri gedir. Rusiya silahlı qüvvələri Ukraynanın Luqanski vilayətinin Kriminna şəhərinə daxil olub. Bu barədə Luqanski vilayət administrasiyasının sədri Sergey Qayday Facebook-da yazıb. Onun sözlərinə görə hazırda şəhərdə küçə döyüşləri gedir, evakuasiya mümkün deyil. Qeyd edir ki, Kriminna şəhərinin əhalisi 18417 nəfərdir. Şəhər belə 2014-cü ildə alovlanan Ukrayna-Rusiya münaqişəsində döyüş arenasına çevrilib. Hələ 2014-cü ildən həmin dövrdə gedən şiddətli döyüşlərə baxmayaraq Ukrayna silahlı qüvvələri şəhəri nəzarət altında saxlaya bilib. Cari ilin mart ayında Rusiya qüvvələrinin Ukraynaya hücumunu dəstəkləyən şəhər məiri küçədə ölü tapılıb. Həmin gün Rusiya qoşunları Kremlin dayanının 15 kilometr yaxınlığında idilər. Daha bir şəhərdə küçə döyüşləri başlayıb. 18417 nəfərdən ibarət daha bir şəhərin silinmə, yer üzündən silinmə təhlükəsi var və evakuasiya mümkün deyil. Deməli, minlərlə adamın da ölmə ehtimalı var. Bu da bəşəriyətə Rusiyanın daha bir dırnaq arası hədiyəsidir.